İlkin həyatda ən çətin günlərindən danışdı. 8-ci sinifdən ilk mənim işim olub poçtalyon. Erkən yaşlarda atasını itirən İlkin ailəsi üçün nəyə qurban verir? İlk növbədə həm imkansızlıq, həm də ehtiyacım olub daha çox qazanacaq. Onun sevgilisi Olga ilə yaxın zamanda fermada toy barəsində düşünürmü? Gələcəkdə ailə qurmaq barədə düşünürüm. Bu məbləğ sizə çox böyük kömək edə bilər. Bütün bunlar axşam saat 8-də fermamızda.